Şerif Bey. Havada yağmur. Şerif Bey Bey. Evet, ne olsa. Çok iyi oynadın. Meclisin şaylarına onların gelmesi onların kısmeti değil. Olay değil mi? Demek ki kısmetten kaçma olmaz. Tesadüften üzerine rütbe olur. Bu reksimizin neticesi de camaşır. Oynamayan camaşır bir gözden oynuyor. Ben bunu sevindiririm. Artık demek ki meclisimiz devam ediyor. Hoş geldin, tanışırıp meclisi. Sizin neden oturdu, neden bu? Düğünleri. Şişer vermiyorsun meclim. Az danış. Meclim olsun ki düğünleri. Orta emekleri kurtarmam diyelim, 5 yıllıydı. Kendin 44 yaşlı kişilerle, orta yaş kişilerle yaşamadıysa ve düş yaparızı istedi demeli ki bu adamlar kendin. Niye? Yok, şey yok ya. Onu senin elemlerle koyulmak için. İndi yoldaşlar. Gelin, meclisimizi devam edemeye için sözü Rafael'e verek. Bu hemşe bize noksan tutur. O vakit biz okuyanda onun bir adı vardı, tip. Çünkü her şeyden bir söz çıkardırdı. Muttalip çıkardırdı, inansın mümkün de öldü. Ona göre de... Rafael Tabiz oğlan. Rafael'e söz verek. Bak, birinci iradım bilir mi? İkincisi, iradım o Elman Melim bilmelidir, belki ona deyirəm. İkincisi, ben öz en derin minnettarımı İskender'e bildirim. Çok doğru. Ve ola bilər ki, İskender'den başka da bu məclisi təşkil elədiyinə görə bizim, yəni ki, biz yaşıtların, biz 74-cü il buraxılış sinifinin uşaqlarının, çünki biz ümumiyyətlə mehriban olmuşuq, biz 74-cü il buraxılışı. Fərqi yoxdur, bizdə AB fərqi olmuyor, indi zarfadan fərq qoyuruq, amma fərq olmuyor. Birinci İskəndərə və İskəndərlə bərabər hər kim təşkil edib bu işin təşkilatçılarına, mən öz dərin minnətdarımı bildirəm. Hər şəbə gedir. Çox mayıratçılar. İndi əvvələ mən öz yoldaşlarıma hamısına mən xoşbəxtlik arzu edirəm. Uzun ömür arzu edirəm. Can sağlığı, birinci nəfədə can sağlığı arzu edirəm. Hamımız atayıq. Ata ailənin başçısını, ailənin şərəfidir. Qulaq asın mənə. Hamımıza, mənə atalara can sağlığı arzu edirəm. Və burada bizlə bərabər iştirak eləməli olan və eləməyən yoldaşlarımız var. Ürəyi bizlə həmişə olan, həmişə bizlə döyünən yoldaşlarımız var. Mən onları öz aramızda hiss edirəm. Nə deyim, bəzən imkanları olmuyor, bəzən imkanları olub, hansısa bir səbəbdən iştirak eləməyən yoldaşlarımız da yad edəcək. Onlara da eyni bu dediyim sağlığı, bu can sağlığı onlara da arzu edirəm. Və bizim qadın yoldaşlarımız da var. İndi hamısı anadır. Onlara da, hamısına can sağlığı arzu edirəm. Ələ mənə də var. Və bəyat dediyim, hayrat tutulan ki, tutur hamı, tutur ki, övladının xeyir işində deyilməyib, bizə deyilməyib. Ancaq siz məni düz başa düşün. Nəzən birinci idi, nə bizim işimizdə uşaq götürdən? Xayş edirəm, sakit ol, mən sənə... Mən onu nəzərimə qaşıtmamışam. Ancaq bilin ki, orada nəcə müəyyən səbəblər var. Hər şey. İndi özünüz bəzi şeylər düşünün, daşının və mənim üzürlü hesab edərim. İnşallah, mənim Allah hamıya qismət eləsin. Yəni ki, buradakı yoldaşlarımızın və burada olmayan bizim yoldaşlarımızın ümumiyyətlə hamının övladlarına xeyir iş, toy qismət eləsin, biz hamımız iştirak edək. İnşallah nə olar ki, qızda deməmişəm, mənim oğlum var. Oğlumda deyəcəm, özdə iştirak eləməyən zorla qulaqlayıb gətirəcəm. Hazır nəzdə deməyəcəm?
Al qayıcım bircə axırıncı şey, ata şeyini bir axırıncı bəndim deməzdirəm. Hamımız atayıq. Al qayıb deyir ki, ata haqqında onun bir böyük şeiri var, biz hamımız atayıq. Deyir, ata müqəddəsdir duzdan çörəkdən, ata müqəddəsdir arzu diləkdən, al qayıdam söz açmışam ürəkdən. Müxtəsəri, din, imanım atadır. Allah onların canını sağ eləsin. Allah sizin hamınızın canını sağ eləsin. Övladlarınızın üstündə sizi şah eləsin. Həmişə. Şah kimi. Sağ ol, Rəfa. Qərara çıxardım. Ailənin başında şah kimi durun. Çox sağ ol, Rəfa. Çox sağ ol, Rəfa. Rəfa ilə oynayacaq. Yox, ona əmrək, agotinli qaydada bağman Ramizə ziyan vurur, onun qartoflarını məhv edir. Demişəm özünə. Ramizə gəlsin bura, yeni ərəfəsində onun ürə sözlərini burada işidir, qonşusuna da, bazınağına da öz musiqi tövbəsini bildirsin, görə bazınağ ona nə musiqi hazırlayır. Öz yoldaşlarıma. Kəndimə, elimə, obama uzun ömür can sağlar duruyam. O cümlədən, Dirətli, sən biraz sakitlisin dayanışın. Bu yaxınlarda uşaqlar, mən bu Xosrav kişiylə bir balaca söhbət elədim. Xosravla. Şakiri soruşdum. Dedi ki, Şakir artık İran'dadır. Dedim ben, nazir diye sınav olur. Dedim ben, yani bu 2000'inci leşen kayıtmayacak, dedim umut yoktu. Gelin biz Şakir'e uzun ömür, can sağlığı ardırıyız ki 2000'inci yıl önce elimizde babamızda geçirdi. 42 diş. 42 diş kap var. Fermada gibi getirmişler, sanki olur. Bir dakika. Sağ olun. Ben Avderiyerdim, 2000'inci ili, burada mı, geri yerde mi, onu beğendim öyle. Burada. Bela yok, daha da geniş. Daha da geniş. Bunu teşkil edenlere öz minnettarlığımızı bildirin. Avderiyer ki gelecekte onlar daha da geniş. Bunu teşkil edesinler, biz de burada iştirak edeyek. Onlara öz minnettarlığımızı bildirin. Beri baştan gel gelecekte belki de onlar bizi unuttu. Unutmasınlar. Yok unutulur. Çok uşaqlarımız burada yoktu. Uzakta yakında olanlarımıza bana elə gelir ki, hansı birine sipariş gönderseydik ki, bugünkü gündə burada iştirak edesinler. Onlar gelir. Yok, Muhammed'e kaçmayalım. Muhammed'le bizim işimiz yoktur. Mən bütün gənclərimizə, elimizə, obamıza, həm məşə şənliklik, toy müsat arzulayardım. Bağmana toy müsat. Arzu eləyərdim ki, həm məşə elimizdə, obamızda şənliklər olsun. Amma icazə versəydiniz, para, Hüseyin bağma, bir də mən. Bir balaca burada oynayardım. Come on, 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 come on
Çalar nasıl elde?
işte sen.